Qısa reklam fasiləsindən sonra yenidən biz birlikdəyik. Verilişimizin artıq ikinci yarısındayıq. Bizə yeni qoşulan bütün tamaşaçılarımızı salamlayırıq. Enerji mənbəyi sayılan fındıq yağı orqanizmə ən azı badam yağı qədər faydalı hesab olunur. Bu yağ bir çox xəstəliklərin yaranmasının qarşısına alması ilə yanaşı, sən demə artıq çəkidən əziyyət çəkənlər üçün də faydalıdır. Fındıq yağının faydalarını sadalamaqla bitmir. Yaxşısı budur, gəlin birlikdə izləyək. Fındıq yağından ötən əsrin 70-ci illərindən istifadə edilməyə başlanılıb. Bu yağ badam yağı qədər orqanizmə faydalıdır. Soyuq sıxma üsulu ilə əldə edilmiş fındıq yağı kəhrəba rəngində və xüsusi qoxuya malik olur. Onun tərkibi Y, B, PP və C vitamini ilə zəngindir. Bu vitaminlərin qarşımı orqanizmə enerji verir. O, orqanizmi tonuslandırır, əhval-ruhiyyənin yüksəlməsinə səbəb olur. Yağının gözəl dadı və xüsusi qoxusu olduğu üçün ondan salatların və bəzi qidaların dadlandırılması üçün istifadə edilir. Qoz və badam yağını istifadə edildiyi bütün qida maddələrinə fındıq yağını da tətbiq etmək olur. Fındıq yağı qidalara əvəz olunmaz gözəl dad bəxş edir. Ondan ev şəraitində piroqların, piroşkilərin, şirniyyatların hazırlanmasında istifadə edilir. Fındıq yağı vegetarianlar üçün əla qida vasitəsidir. Tərkibi doymamış yağ turşuları ilə zəngindir. Onun əsas hissəsi olein və linolen yağ turşularından ibarətdir. Onun tərkibi Y, C və B qrup vitaminləri, natrium, sink, kobalt, dəmir, maqnium, fosfor, kalsium, amin turşularla zəngindir. Fındıq yağının tərkibində 10% fosfolipid, fitonsidlər və laklitoksil var. Fındığın tərkibi insan sağlamlığı üçün vacib olan elementlərlə zəngindir. Onu soyuq üsulla sıxıb aldıqda öz tərkibini qoruyub saxlaya bilir. Davamlı olaraq fındıqdan və ya fındıq yağından istifadə eləmək orqanizmdə ciddi xəstəliklərin əmələ gəlməsinin qarşısını alır, xəstəliklərin kompleks müalicəsinə müsbət təsir edir. Artıq çəkidən əziyyət çəkənlərə fındıq və fındıq yağından istifadə eləmək məsləhət görülür. Tərkibindəki faydalı maddələr orqanizmdə mübadilə proseslərinin normallaşmasına səbəb olur. Bu isə pi mübadiləsinin sürətlənməsinə və artıq çəkidən xilas olmağa yardım edir. Fındıq yağını sürtməklə dəri xəstəliklərindən sebareyadan xilas olmaq mümkündür. Fındıq yağından istifadə eləmək zehni yorğunluğun aradan qalxmasına, yaddaşın yaxşılaşmasına səbəb olur, bağırsaqlarda şiş xəstəliklərin əmələ gəlməsinin qarşısını alır. Kosmetologiyada fındıq yağından geniş istifadə olunur. Onu bütün kosmetik vasitələrə əlavə etmək mümkündür. O, orqanizm və dəri tərəfindən asan sorulur, yağ parıltısının əmələ gəlməsinə səbəb olmur. Bu yağdan kremlərin, maskaların, balzamların, şampunların, dodaq boyalarının, dərini silmək üçün istifadə edilən məhsulların hazırlanmasında istifadə edilir. Nigar Cahangir, ATV Səhər.